Dünən Azərbaycan Premyer Liqasının 33-cü turu çərçivəsində Qəbələ səfərdə Neftçiyə 1-2 hesabı ilə qalib gəlib. Oyundan sonra Qəbələnin müdafiəçisi Rahim Məlikov OTV-yə oyun barəsində öz fikirlərini bildirib. 3-cü yerə görə oynayırdı bu. Bizə hədəfimiz 3-cü yerdir. Yəni, biz olay yerlərdən biriyik. Yəni, çox ciddi hazırlaşmışıq bu oyunu. Yəni, gələ bilərdik. İnşallah bu oyunun bir qovu finala girəcək. Yəni ki, bu oyunda necə oynayacaqdır, zəif yerini, güc yerini bilməliyik. Daha sonra 28 yaşlı millinin üzvü Kubokun finali ilə bağlı sualımıza cavab verib. Yəni ki, bu finalda 2 qat bundan çox olacaq bizim mükafatımız, yəni ki, besindiyimiz. Yəni ki, pis mənada sindirmək var, yəni ki, Kubok qazanmaq barəsində. Yəni, onlar da orada oynayanlar da mənim qardaşlarımdır, oyuncular hamısı yaxın. Yəni ki, burada sindirmək fikrimiz yoxdur. Yəni, oyunda rəqib dağdı qardaş, yəni ki, agresivliyə olacaq, amma qrupluq olmayacaq. Sonda Rahim Məlikov milli komanda şanslarını da dəyərləndirib. Əlbəttə ki, yəni ki, hər bir futbolçunun arzusu milli komandada olmasın. Mən uzun süre oynamadım, daha iyi oldum. Önümə hədəf qoydum ki, ciddi məşqlər edəm. Hər gün 2 saat, 3 saat məşqlər edəm ki, yəni ki, kluba döndüm, komanda əsas heyətə döndüm. Niyə də olmasın, yəni ki, əsas heyətə döndüm, özümün arzusu yaxşı oyunları sərgilədiyicə inşallah inanıram ki, baş məsələ, qəsməlidir, cəlb edəm. İlkin Sultanlı, Rasim Həmidi, OTV.